Bölgələrimizdə yaşayış məntəqələrinin qazlaşdırılması işi son vaxtlarda artıq sürətlənib. Şəhər mərkəzləri kimi ucqar kəndlərimiz də mavi yanacaqla təmin olunur. Bugün Şəkinin Köndələn kəndinə ilk dəfə olaraq təbii qaz verilib. Köndələn kəndinin sakinləri tarixən yanacaq növü kimi odundan və digər yanacaq materiallarından istifadə ediblər. Qışdan yaza çıxmaq, yayda belə olsa odun ocaqla məşğul olmaq sakinləri əməlli başlı həm çətinə salırdı, həm də böyük vəsait tələb olunurdu. Bir maşın odun almaq kənd sakinlərinə 250-300 manata başa gəlirdi. Sakinlər bu vaxta qədər kənddə elektrik enerjisi, içməli su probleminin olmadığını təkcə yanacaqla bağlı çətinlik çəkdiklərini bildiriblər. Qeyd edək ki, Şəki rayonunda qazlaşdırılan yaşayış məntəqələrinin sayı 40-a çatıb, 9 kənddə qazlaşdırma işləri davam etdirilir. Yerdə qalan 22 kəndin isə qazlaşdırılması gələcəkdə planlaşdırılır. Sonda təbii qazın verilməsini bildirən rəmzi məşəl alovlandırılıb, evlərdən birində qazın təzyiqi yoxlanılıb. Təhlükəsiz istifadə edəsiniz. Amin ilə. Sağ olun. Siz istəyirsiniz. Şahilə Bayramlı, İlkin Akifoğlu, Səs TV, Şəki.